Hörmətli izləyicilər, Azpetrolun yaxınlığında həyət evi satılır. Gördüyünüz bu evdir. Geniş bir həyəti var. 8 sot torpağı var. Kupçalıdır. Həm evin, həm torpağın sənədləri tam qaydasındadır. Alqı-satqıya hazır vəziyyətdədir. Yeni ağaclar əkilib həyətdə. Bura həyət hissəsidir. Böyük bir evdir. Panoraması dağlaradır. Keçirik evin içərisinə. Qazı, işığı, suyu, interneti var. Qarşısından marşrut işləyir pastayanlı. Burada su basenyasıdır evin yanında. Tam yaşayışlı bir evdir. Kombi sistemidir. İstipoldur evin birinci mərtəbəsi. Ofşi ikinci mərtəbədə kombi sistemidir. Bura evin birinci mərtəbəsi. Təmirli bir evdir. Təmirdən sonra yaşayış olmayıbdı evdə hələ ki. Patolog apşipkadır. Burada bir otaq. Bahalı təmirdir yəni. Bura sanitar qovşağı. Addelinidir. Geniş bir hamamı var. Buradan keçdik. Bir otaq buradadır. Yataq otağı. Bura ikinci yataq otağıdır. Üçüncü yataq otağı. Səliqəli bir evdir. Təmirli, kupçalı. Keçirik ikinci mərtəbəyə. Bura zal hissəsidir ikinci mərtəbənin. Zaldır. Zaldan sonra otaqlardır, yataq otaqları. Gir yaşa evdir yəni, hazır vəziyyətdə. Bura ikinci otaq. Bura üçüncü yataq otağı. Yəni lüstruna qədər qoyulubdur evin. Hər şey hazır vəziyyətdədir. Bura dördüncü otaq. Deməli ikinci mərtəbədə 4 yataq otağı plus zal. Bura balkon hissəsidir. Bağlıdır yəni. Balkona çıxışıdır. Gördüyünüz bu ev satılır. Qiyməti 139 min manata təklif edilir. Real alıcıya qiymətdə cüzi endirim olacaq. Diqqətinizə görə sağ olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz.